Bugün Azərbaycan tarixi üçün ən önəmli günlərdən biridir. Olmalıydı, amma olmadı. 1991-ci il 18 oktyabrında Azərbaycanın dövlət müstəqilliyi bərpa olundu. Amma bu müstəqillik Əliyevlərin ailə hakimiyyətinin qurulmasına və onların xalqın üzərində tam qeyri-məhdud hakimiyyət qazanmasına gətirib çıxartdı. Heç olmasa SSR dövründə Heydər Əliyev birinci katib olanda az da olsa Moskvadan çəkinirdi və kimsə o zamanlar deyəndə ki, Moskvaya şikayət edəcəm, çəkinirdilər. Amma indiki dövrdə deyirsən ki, filan yerə şikayət edəcəm, deyirlər ki, hara istəyirsən şikayət et. Və 18 oktyabr heç rəsmi bayram günü də deyil. Amma əslində isə Əliyevlər üçün ən möhtəşəm bayram olmalı idi. Çünki onlar 18 oktyabrdakı o müstəqillik nəticəsində Ata Əliyev 93-dən 2003-ə qədər ümumiyyətlə qeyri-məhdud hakimiyyət əldə etdi. O heç Moskvanın da yəni təsiri onun üzərində olmayıbdı. Oğul az çox bəli Moskvanın təsiri, yəni Moskvanın köməyi ilə gəlib və Azərbaycanı idarə etmək üçün çox böyük bir ağıl da lazım deyil. Bəziləri deyirlər ki, yəni Heydər Əliyev böyük bir siyasətçi olub falan filan. Heydər Əliyev KGB yetirməsi idi, general idi və KGB çox gözəl manipulyatorlar yaradır. Yəni Azərbaycan xalqını idarə etmək üçün biraz savad, biraz manipulyasiya, biraz populizm və lazımi anda da qətiyyətlə hərəkət etmək lazımdır. Bütün bunları da Heydər Əliyev ustalıqla bacarırdı. Oğlun da özünün komandasını qoyub getdi. Sonra da Rusiya Putin kömək etdi. Yəni Putin bizdə İlham Əliyev hakimiyyətinin qarantıdır və 18 oktyabr Əliyevlər rejiminin bayram günü kimi məncə təmtəraqla bayram ediləsi gündür. Xalq isə tam ram edilmiş durumdadır və bu 31 il ərzində bəzi asi ruhlar oldu. Bir çoxları sındırıldı, bir çoxları ələ alındı, bir çoxları qaçdı. Ölkədə məncə asi ruhlar, inadkar ruhlar heç bir əlin 10 barmağı qədər olmaz. Ona görə də Azərbaycan tam ram edilmiş durumda və bu müstəqillik kimə xeyir etdi? Əlbəttə hakim ailəyə və onlara qulluq edənlərə. Ona görə də cənablar və xanımlar, bu rejimə qulluq edən, yaltaqlıq edən, İlham Əliyevdən tutmuş aşağı hər pillədən sonra digər pilləyə digərlərinin qaçaraq baş əydiyi, qorxduğu, yəni az qalır da ayaqqabıların yalanması səviyyəsinə çatacaq bir sistemə qulluq edənlərin bayramı təbrik edirəm bayramını. O gün Zaqatalada da 2 gün əvvəl yaman hay-haray var idi. Trotuarlar rənglənirdi. Ondan sonra o piyada zolaqları təzələnən rənglənirdi, kraskalanırdı deyək. Ondan sonra polis maşınları bir haray, bir səs, bir sirena, bir siqnal, belə deyək də eşək kimi anqırırdılar. Mən də deyirdim görən nə olubdu? Dedilər ki, prezident gələcəkdi. Bilmirəm, gəlib gəlməyibdi. Amma Zaqatala küçələrinə heç olmasa çox zibilli, çox pinti halda düşmüşdü bizim rayonumuz. Biraz heç olmasa əl çəkildi üzdən də olsa. Prezidentin isə gəlib gəlməməyin onsuz da bizə xalqa heç bir əhəmiyyəti yoxdur. Beləliklə 1991-ci ildə SSR dağıldı. Güya biz müstəqil olduq, amma daha yağışdan çıxıb yağmura düşdük. İndi isə Putinin sonu ilə məncə Rusiyanın ambisiyalarına, Rusiya imperialist siyasətinə də son qoyulsa, görək bu dəfə Azərbaycan nə qazanacaqdır? Çox maraqlıdır. Xalqın 18 oktyabrı nə vaxtsa olacaqmı? Bu suala isə cavabı xalq verməlidir. Bu bayram günündə Əliyevlərə, onlara qulluq edənlərə, bu sistemin qurulmasına səbəbkar olanlara, bu sistemin qorunmasına səbəbkar olanlara, hamısına nə arzu edirəm? Arzu edirəm ki, siz də Azərbaycan xalqı necə xoşbəxtdirsə sizin dövrünüzdə, sizə də o xoşbəxtliyi arzu edirəm və bu sistemi Əliyevlərdən tutmuş ta bu sistemə gətirib bugünə çıxaranlar,
qoruyanlar, hətta o 93-cü illərdə ona şərait yaradanlar hamısına Optovoy, onların uşaqlarına da Azərbaycan xalqının, gənclərinin, uşaqların necə xoşbəxtdirsə, bax sizin uşaqlarınıza da Əliyevlər ailəsi və digər məmur və digər deputat, digər bütün o yuxarıdan aşağı kimi pillələrdə olanlara və buna 93-də səbəbkar olanlara və bunu qoruyanlara arzum budur ki, sizin uşaqlarınız da Azərbaycan xalqının uşaqları, gəncləri kimi xoşbəxt olsun. Beləliklə, əziz xanımlar və cənablar, sizə Azərbaycan xalqına bəxş etdiyiniz xoşbəxtliyi arzu edirəm. Övladlarınıza isə Azərbaycan xalqının uşaqları, gəncləri necə xoşbəxtdirsə, o xoşbəxtlikdən arzu edirəm. Suskun kalmak zamanı geçti artık. Diktatörlerin maskesi düştü yıkık. Halkını kandırdılar, ülkeleri mahvettiler. Dünya gör ki gerçeği, artık unutmasın eller. Defolsun diktatörler.